Yəni bidətin mənası nədir? Bidət, yəni insan gərək bidətin mənasını başa düşə ki, bilə ki, bidət nədir? Sonra yəni hər hansı bir məsələyə bu bidətdir və yaxud bidət deyil deyə hökm verir. Çünki bəzi cahil insanlar var, özlərini ilmə nisbət etsələr belə, görürsən ki, sünnədə var olan şeyə deyir ki, filan əməl bidətdir. Yəni təsəvvür edin ki, topuqları birləşdirməyi deyir ki, namazlar bidətdir. Yəni bu nəyi bildirir? Bu onu bildirir ki, bu insan heç bidətin nə olduğunu xəbəri yoxdur. Bir xəbərdir bidətin. Bidət lüğətdə əvvəldən olmayan bir şeyi ixtira etməkdir. Bir şeyi ixtira etməkdir, hansı ki, onun mislində əvvəldə heç bir şey olmayıb. Bidət lüğətdə bu deməkdir. Şəriətdə bidətin mənası isə odur ki, necə ki, bəzi alimlər deyiblər ki, şəriətdə bidətin mənası odur ki, dində ixtira olunmuş bir yoldur, dində ixtira edilmiş bir yoldur, dini yola oxşayır, onun üzərində getməkdən əsas məqsəd Allaha daha çox ibadət etməkdir. Gəlin, yəni qardaşlar, bu tərifə nəzər salaq. Yəni, ən məşhur təriflərdən deyil, İmam Şatibinin verdiyi tərifdir. Birinci deyir ki, dində ixtira olunmuş yoldur. Yəni, dində deyildikdə artıq buradan nə çıxır? Dünyavi məsələlər çıxır. Yəni, dünyada olan yeni gələn, yeni çıxan texnologiyalar və s. miniklər bunlara bidət deyilmir. Məsələn, görürsən ki, bəzi insanlar cahildirlər, deyəndə ki, bidət eləmək olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm bidətdən çəkindirib, deyir ki, onda yəni sən niyə görə təyyarəyə minirsən və yaxud niyə görə maşına minirsən, sən də dəvi ilə gəz və yaxud atla gəz. Yəni, həqiqətən insanlar bilmədiyi şeylərin düşməlidir. Yəni, birincisi bidət, dində olan bidət məzəmmət olunur. Əgər kim bir şeyi ixtira eləyərsə və onu dinə nisbət eləyərsə, məzəmmət olunan bidət budur. Dəlil də odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən əhdəsə fi əmrinə həzə mə leysə minhu fəhvarat. Kim bizim dinimizdən olmayan bir şey, kim bizim dinimizdə olmayan bir şeyi gətirərsə, nə olar? Ondan qəbul olunmaz, rədd olunar. Deməli, birinci bidət, dində olunan bidət, məzmum olan bidət. O ki, qaldı dünyavi məsələlərdə yeni ixtiralara, yeni kəşflərə, burada bidət deyilmir. Yəni, deyilsə də ola bilsin, lüğəti mənada bidət deyilsin, məzəmmət olunan bidət deyil. Çünki dünyada ixtira olunan şeylər ya halaldır, ya da nədir? Haramdır. Əgər şəriətə müxalif deyilsə, Allah və Rasulun qadağan etdiyi şeylərdən deyilsə, əsli odur ki, halaldır. Yox, əgər şəriətə qadağandırsa, o zaman nədir? Haramdır. Çünki dediyimiz kimi Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, mən əhdəsə fi əmrinə hədə mə leysə minhu fəvarat. Yəni, kim bizim dinimizdə ondan olmayan bir şeyi gətirərsə, rədd olunar, qəbul olunmaz. Və başqa rəvayətdə gəlir ki, mən amilə əmələn leysə aleyhi əmrunə. Bizim dinimizdən olmayan bir şeyi əməl edərsə, nə olunar? Qəbul olunmaz. Yəni, bidət yalnız harada olur? Bidət yalnız dində olur. Və dində ixtira olunmuş şeydir. Yəni, ixtira olunub, onun nə kitabdan, nə də sünnədən heç bir əsli yoxdur. Dəlil yoxdur üzərində. Nə kitabdan dəlil var, nə sünnədən var, nə icmadan, nə də ki, şəriətin qaydaları heç biri ona dəlilət etməyib və şərii məsələlərə oxşayır. Yəni, görürsünüz ki, şərii ibadətlərə oxşayır. Zikir kimidir, namazdır, namaza bənzir və əsas məqsəd də nədir? Üzərində əsas məqsəd Allaha ibadət etmək. Yəni, bidət əhlinin əsas məqsədi əslində, yəni bidət əhli deyəndə ki, filan kəs bidət edir, onun bidətindən çəkindirməyin və insanın əsas məqsədi olur ki, Allaha ibadət etsin, Allaha yaxınlaşsın. Elə bidətin əsas məqsədi nədir? Bidətin əsas məqsədi Allaha yaxınlaşmaq və Allaha daha çox ibadət etməkdir. Yəni, bidətin tərifi bu idi. Yəni, qısaca olaraq da deyə bilərik ki, uzun tərif olmadan qısa olaraq deyə bilərik ki, şəriətdə dəlli olmadan yeni gətirilmiş şeyə nə deyilir? Bidət deyilir. Şəriətdə dəlli olmadan yeni gətirilmiş bir şeyə bidət deyilir.
Artıq bidətdən Allah Azze ve Celle və Peyğəmbər sallallahu aleyhi və səlləm bidətdən bizi çəkindirib. Necə ki Allah Teala buyurur ki, İnnellezine ferraku dinehum ve kanu şi'an leste minhum fi şey. Dinlərini bölüb parça-parça olanlara sənin heç bir adiyyətin yoxdur. Ənam surəsinin 159-cu ayəsi. Və Allah Azze ve Celle buyurur ki, وَاَعْتَسِمُوا بِحَبْلِ اللّٰهِ جَمِعًا وَلَا تَفَرَّقُوا. Hamınızla bircə Allahın ipindən yapışın, parçalanmayın. Və Allah Teala buyurur ki, وَلَا تَكُونُوا كَالَّذ۪ينَ تَفَرَّقُوا وَاخْتَلَفُوا مِنْ بَعْدِ مَا جَاءَهُمُ الْبَيِّنَاتِ. Özlərinə açıq aydın dəlillər gəldikdən sonra parçalanıb bölünənlər kimi olmayın. Və ulaika lahum azabun alim. Həqiqətən onlara böyük bir əzab var. Sonra Allah Teala buyurur ki, yevme tebyaddu vucuhu və tesfeddu vucuh. O gün üzlər ağaracaq və üzlər qaralacaq. فَأَمَّا اسْفَدَّتْ وُجُوهُهُمْ أَكَفَرْتُمْ بَعْدَ إِيمَانِكُمْ فَذُوقُوا الْعَذَابَ بِمَا كُنْتُمْ تَكْفُرُونَ. Amma üzləri qarananlara gəldikdə isə onlara deyəcək ki, siz iman gətirdikdən sonra küfür mü etdiniz? Etdiyiniz küfrünüzə görə əzabı dadın. Bu ayənin təfsirində İbn Abbas radiyallahu anh buyurur ki, o gün bidət və zəlalət əhlinin üzü qaralacaq, sünnə və haqq əhlinin isə üzü ağaracaq. Və başqa ayədə Allah Azze ve Celle buyurur ki, وَأَنَّ هَذَا صِرَاطِ مُسْتَقِيمًا فَاتَّبِعُوهُ وَلَا تَتَّبِعُوا السُّبُلَ فَتَفَرَّقَ بِكُمْ عَنْ سَبِيلِهِ ذَلِكُمْ وَصَّاكُمْ بِهِ لَعَلَّكُمْ تَتَّقُونَ. Həqiqətən bu mənim düz yolumdur. Ona tabi olun. Başqa yollara tabi olmayın ki, sizi mənim yolumdan azdırmasın. Və bu Allah Azze ve Celle'nin Allah sizə bunu tövsiyə edir ki, bəlkə təqvalı olasınız. Peyğəmbər sallallahu aleyhi və səlləmlə varid olan hədislərdə, bidətdən çəkindirmək barəsində varid olan hədislər də çoxdur. O hədislərdən biri Ayşə radiyallahu anh'ın rəvayət etdiyi hədisdir. Buxari və Müslimdə dərsin əvvəlində də zikr etdiyi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən əhdəsə fi əmrinə hədə mə leysə minhu fəvarad. Kim bizim dinimizdə ondan olmayan bir şeyi çıxardarsa, gətirərsə, yəni ixtira edərsə, rədd olunar.